Salam dəyərli izləyicilər, bir son dəqiqə xəbərini diqqətinizə çatdırırıq. Gənclər və İdman Naziri Fərid Qayıbov sosial şəbəkədə bildirib ki, deməli, Azərbaycan idmançıları İrəvandakı hoteldən buraxılmır. Kivlə əlaqələri kəsilib. İrəvanda İrəvan idmançılarımızın təhlükəsizliyinə təminat verə bilmədiyindən Azərbaycan nümayəndə heyəti yarışa qatılmayacaq və vətənə dönəcək. Ermənistanın İrəvan şəhərində 2003-cü il Ağıratletika üzrə Avropa Çempionatının açılış mərasimi zamanı vəhşilik törədilib. Azərbaycan bayrağı yandırılıb. Bu, əsla qəbul edilməzdir və Ermənistanın belə tədbirlərə ev sahibliyi etməyə hazır olmadığını göstərir. Nazirin sözlərinə görə Ermənistan idmançılarımızın təhlükəsiz qayıtmasını təmin etməli olmasına baxmayaraq, onlar mehmanxanadan buraxılmırlar və kütləvi informasiya vasitələrindən əlaqələri kəsilib. Biz beynəlxalq ictimaiyyəti və beynəlxalq idman qurumlarını bu vəhşi hərəkəti kəskin şəkildə pisləməyə çağırırıq. Biz həmçinin Avropa Ağır Atletika Federasiyasını Ermənistana qarşı sanksiyalar tətbiq etməyə çağırırıq. Hesab edirik ki, bu hadisə Ermənistanın beynəlxalq idman yarışları keçirmək və idmançıların təhlükəsizliyini təmin etmək iqtidarında olmadığını göstərir, deyə Fərid Qayıbov bildirir.